Qarabağ bölgəsində turizm sektorunun inkişafı üçün müəyyən konsepsiya və strategiyalar planı hazırlanıb. Regionun mədəni mərkəzi Şuşaya gəlincə isə qədim şəhərin tarixi restorasiyası da artıq başlanılıb. Erməni vandalları tərəfindən dağıdılan yerlər, dini abidələr, memarlıq kompleksləri və görkəmli şəxslərin sənət dünyasını yaşadan xatirə muzeylərinin bərpası ilə Şuşanın turizm potensialı yenidən dirçə ediləcək. Əlverişli iqlimi, füsunkar mənzərəsi, zəngin tarixi abidələri, ecazkar muğam musiqisi başda olmaqla sənətin bütün növlərini milli koloritlə özündə birləşdirən qədim Şuşa şəhərində yenidən qurma işləri sürətlə davam etdirilir. Şəhərin qədimliyini, əsasını və bünövrəsini özündə əks etdirən maddi mədəni irs nümunələrinin bərpası istiqamətində artıq real adımlar atılır. Sovet dövründə 1980-ci illərin əvvəllərində Azərbaycanın vəsaiti hesabına inşa edilən Qarabağ oteli və digər turizm obyektlərində aparılan təmir bərpa işləri bunun bariz nümunəsidir. Burada keçmiş sanatoriyanın korpusu olur. İşğal dövründə bundan otel kimi, küçük otel kimi istifadə etmişdi, amma çox primitiv bəlgədə. Çox belə biyabır, çivir şərait var idi. İndi yenidən bərpa edilir. Bu da showroomdur. Otelin otaqları bax belə olacaq. Və bu il bu otel artıq istifadə veriləcəkdir. İşğaldan əvvəl olduğu kimi azad edildikdən sonra da Şuşaya təkrar böyük turist axını gözlənilir ki, burada 5, 4 və 3 ulduzlu otellərin yaradılması nəzərdə tutulur. Şuşanın turizm konsepsiyası ayrı-ayrılıqda hazırlanır. Əlbəttə ki, dövlət başçısının tapşırıqları var bu istiqamətlərdə və artıq müəyyən, məsəl üçün, təkliflər var ki, Şuşada, misal üçün, daha çox hansı tip turizmin inkişaf etdirmək olar bu təbiət, mədəni, festivallar, tədbirlər turizmidir ki, Şuşa daha çox, məsəl üçün, bu istiqamətdə bizim təkliflərimiz var ki, turizmdə yönəlsin o istiqamətdə. Ümumən işğaldan azad olunan hər bir rayonun özünə məxsus imkanları ayrı-ayrılıqda araşdırılacaq və müvafiq turizm strukturu qurulacaq. Fərqli yanaşma var Kəlbəcər, Laçın istiqamətində ki, orada, misal üçün, sadaladıqlarından başqa həm də qış turizm potensialı, sağlamlıq turizmidir. Məsəl üçün, Ağdam, Füzuli, Cəbrayıl istiqamətində, belə deyək, dark turizm deyilən bir şey var, qara turizm deyilən var ki, dağınlıq olan yerlərin nümayişini göstərmək ki, işğalın nəticələri həm daxili, həm xarici turistlərə nümayiş olunsun. Qarabağın ümumi turizm strategiyasında otellərin inşası və kommunikasiyanın təmini ilə bərabər kompleks sistemli yanaşma da mövcuddur. Məlumat üçün bildirək ki, bölgənin sözü gedən sektora reinteqrasiyası üçün ilkin təkliflər planı artıq hökumətə təqdim edilib. Aysel Abbasova, Qəhrəman Məmmədov, İqtisadiyyat Xəbərləri.